Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakının Xətai rayonu Məhəmməd Hadi küçəsindəki 77, 87, 89, 91, 93 ünvanlarına yerləşən binalarda istilik yoxdur. Bakıfs xəbər verir ki, istilik mövsümünə rəsmi olaraq başlansa da, bəzi binaların sakinleri istiliyin üzünə həsrət qalıblar. Havaların qeyri-sabit keçməsi isə soyuq evlərin sakinlərinin vəziyyətini biraz da çətinləşdirib. Bənzər mənzərə Xətai rayonu Telnov 3, Yasamal rayonu, Yeni Yasamal 1, Suraxanı rayonu, Öfsan qəsəbəsi Elman Qasımov 15 ünvanlarında da yaşanır. Məsələ ilə bağlı Azəristilik Təchizatın rəsmisi Elvin Baskallı Xəzər xəbərə bildirdi ki, bütün qazanxanalar qrafik üzrə işə salınıb. Bəzi yerlərdə rejim tənzimləmələrinə görə müəyyən problemlər var və bunların hamısı da bir-bir aradan qaldırılır.